Azərbaycan dövləti həddən artıq böyükdür. Böyük dövlət ifadəsi sizə ilk baxışdan yaxşı görünə bilər. Amma əslində böyük dövlət yaxşı bir şey deyil. Böyük dövlət odur ki, dövlət həyatımızın hər bir tərəfinə müdaxilə edir. Yəni, böyük dövlət deyəndə siz onu nəzərdə tutmamalısınız ki, ortada bir fəxr ediləsi bir şey var. Böyük dövlət deyəndə siz onu nəzərə almalısınız ki, əgər dövlət böyük olasınızsa da, deməli, həyatınızın bütün hissələrində onun gücünü hiss eləyəsiniz və bu sizin həyatınızı yaxşılaşdırmayacaq. Əksinə, həyatınızı pisləşdirməyə doğru da kifayət qədər aparacaq bir haldır. Ona görə də biz bunu ilk növbədə xırdalamalıyıq. Azərbaycan dövləti həddən artıq böyükdür. Bunu deyəndə nə nəzərdə tuturuq? Bunu deyəndə biz onu nəzərdə tuturuq ki, Azərbaycan dövləti demək olar ki, həyatımızın bütün nöqtələrinə toxuna biləcək səlahiyyətlərə malikdir. Misal üçün, götürək iqtisadiyyatı. İqtisadiyyatda Azərbaycan iqtisadiyyatının ən böyük hissəsi dövlətin əlindədir. Azərbaycan iqtisadiyyatının hal-hazırda ən böyük parçası neft sektorudur və neft sektoru dövlətin əlindədir. Bu isə ondan nəticələnir ki, dövlət demək olar ki, bütün iqtisadi gedişatı tənzimləyir. Və yaxud da götürək siyasəti. Siyasətdə atılan bütün addımlara dövlət müdaxilə edir. Götürək hüquq mühafizə sektorunu. Cəmiyyətdə atdığımız bütün addımlara demək olar ki, hüquq mühafizə orqanları baxır. Telefonlarımızın izlənmədiyindən əmin deyilik. Evlərimizin baxılmadığından əmin deyilik. Axşam evimizdə oturduğumuzda polisin evimizə rahatlıqla girə biləcəyini çox yaxşı bilirik. Və yaxud da ki, digər qəbul etdiyimiz qərarlarda da dövlət var. Təhsildə qərar qəbul edib peşəmizi seçmək istəyirik, müəyyən sahə oxumaq istəyirik, dövlət qarşımıza çıxır. Müəyyən səhiyyə xidməti almaq istəyirik, qarşımıza yenə dövlət çıxır. Və yaxud da yolda hərəkət edirik, yenə dövlət qarşımıza çıxır. Yəni, hər yerdə dövlət var və hər yerdə dövlət müdaxilə edir. Bu, yenə də belə görünə bilər ki, nə var ki, burada? Gəlir, bizim həyatımızı yaxşılaşdırmaq üçün müəyyən fəaliyyətlər göstərir. Ola bilər, ilk baxışdan belə görünsün ki, hə, tamam, yaxşıdır da, gəlir müəyyən tənzimlələr aparır. Amma bunun üçün, yəni, böyük dövlət niyə pisdir məsələsinə baxanda biz ilk növbədə aydınlaşdırmalıyıq ki, dövlət nədir ümumiyyətcə? Bizdə də dövlətin çox mistik bir anlayışı var. Yəni, sanki dövlət Tanrının yer üzündə bir təmsilçisidir və yəni, insanlar üçün yaxşılıqlar edir və heç bir mənafi güdmür. Belə bir anlayış yoxdur. Yəni, dövlətə bu cür yanaşmaq çox səhv yanaşmadır. Dövlətin həqiqi tərifi ondan ibarətdir ki, yəni dövlət həqiqətdə nədir? Dövlət həqiqətdə bir mücərrətləşdirmədir. Bu mücərrətləşdirməni isə yəni biz müəyyən fəaliyyətləri başa düşmək üçün, müəyyən zorakı fəaliyyətləri başa düşmək üçün mücərrətləşdirərək dövlət deyirik. Bu fəaliyyətləri isə daha konkret aydınlıq gətirəndə dövlət zorakılıq aparatıdır. Dövlətin bütün fəaliyyəti müəyyən zorakılığın üstündə qurulubdur. Dövlət vergi toplayır, bunu zorakılıqla edir. Dövlət gömrük təyin edir sərhəddə, bunu zorakılıqla edir. Dövlətin polis gücü zorakılıqdır. Dövlətin təhsildə olan gücü yenə də zorakılıqla əlaqəlidir. Müəyyən şeylərə insanları məcbur etmək üstündə qurulubdur. Və dövlət insanlardan başqa bir şey deyil. Dövlət fəaliyyəti müəyyən insanların fəaliyyətidir. Nəticə olaraqsa, yəni dövlət deyəndə biz bir robotu nəzərdə tutmuruq ki, ayrıca bir robot hərəkət edir və müəyyən qərarlar qəbul edir. Dövlət deyəndə biz onu nəzərdə tuturuq ki, bir qrup insan əlində zorakılıq gücü var, silahlı güc var və bu silahlı güc vasitəsindən başqalarını idarə edir. Yəni dövlət budur. Bu demokratik dövlətə də aiddir, qeyri-demokratik dövlətə də aiddir və bu cür silahlı gücü əlində tutan insanların bu silahlı gücdən sui-istifadə etməyəcəyi bəlli deyil. Onlar bu silahlı gücdən çox rahat sui-istifadə edə bilərlər və praktikada da edirlər. İstədiklərini çox rahatlıqla diktə edə bilirlər və biz də səsimizi çıxarda bilmirik. Çünki zorakılıq gücü, silahlı güc onların əlindədir. Və bu dövlət, yəni bu silahlı güc, bu silahlı bir qrup insan nə qədər çox şeyə müdaxilə edə bilirsə, onda onlar bir o qədər çox şeyi öz lehlərinə həll etməyə çalışırlar və ya da həll etmiş olurlar. Praktikada da bu belədir və biz buna nəzarət edə bilmirik. Və biz bir şey unutmamalıyıq ki, əslində dövləti idarə edən adamlar, siyasətçilər, bürokratlar, yaxud da dövlət qulluqçusu və ya məmur da deyirik. Onlar, belə deyək də, qeyri-mənafi məqsədlərlə hərəkət edirlər.
deyilir, güman edilir. Amma elə deyil. Hamı, bütün insanlar mənafe ilə hərəkət edir. İstər-istəməz bu insan təbiətindən irəli gələn bir şeydir. O cümlədən dövləti idarə edən şəxslər, məmur, siyasətçi, onlar da müəyyən mənafelərlə hərəkət edirlər. Və onlar bu fəaliyyətlərini hər nə qədər iddia eləsələr ki, biz bu dövlət fəaliyyətini ümumi hamının mənafe üçün həyata keçiririk, amma onlar faktlığında həm də paralel olaraq öz mənafelerini də güdürlər. Və onlar nə qədər böyük olarlarsa burada nə qədər çox səlahiyyətləri olarsa, nə qədər çox bizə müdaxilə etmə imkanları olarsa da, onlar bu səlahiyyətlərindən sui-istifadə edib bizi, yəni bu ölkədə olan insanların əksəriyyətini istismar eləməyə çalışasılar və özləri üçün özlərinə məxsus bir sinif yaradasılar. Yəni və öz sinifi mənafelerini ümumi mənafedən üstün götürmüş olacaqlar. Və praktikada da bu belədir. Dövlət gücünü əlində tutanlar müəyyən bir sinif kimi başqaları üçün qərarlar qəbul edirlər və yekunda bu qərarları elə dizayn edirlər ki, bu qərarlardan özləri faydalanırlar və bu qərarların çoxu və yaxud da əksəriyyəti bizim ziyanımız olur. O baxın, biz həm də başa düşürük ki, biz dövləti ləğv edə bilmirik. Dövlət zəruridir. Amma bayaq da görürük ki, dövlətin şər tərəfləri də var. Yəni dövlətin mahiyyətindən, mayasında şər tərəf var, şər var. Amma dövlət zəruri şərdir. Belə olanda biz müəyyən bir balans tapmalıyıq, müəyyən bir çıxış yolu tapmalıyıq və bu çıxış yolu isə dövlətin kiçildilməsidir. Və biz bir şeyi unutmamalıyıq ki, dövlət nə qədər çox müdaxilə edəsidirsə də, bu şərin bizim həyatımıza mənfi təsir göstərmək ehtimalı çox olasıdır. Amma dövlət nə qədər kiçik olasıdırsa da, bu şərin bizim həyatımıza mənfi mənada təsir göstərmək ehtimalı azalasıdır və biz bu şərdən zəruri məqsədlər üçün, yəni təhlükəsizlik məqsədi üçün istifadə edə biləsirik. Amma böyüdükcə bu problem qalasıdır. İkinci bir tərəfdən də, bayaq da qeyd elədim, dövləti idarə edən şəxslər, siyasətçilər və xüsusilə də məmurlar, onlar öz mənafelərlə hərəkət edirlər. Yəni idealist məmur çox azdır. Çünki hamı öz mənafe ilə hərəkət edir. Belə olanda isə biz nəzərə almalıyıq ki, məmurlar əgər öz mənafelərindən hərəkət edirlərsə və onlara tapşırılmış müəyyən şeyləri və yaxud da əmlakı və yaxud da ki, dövlətin digər sahələrini idarə edirlərsə də, onların fəaliyyəti istər-istəməz səmərəsiz olasıdır. Yəni onlar əslində onlara tapşırılmış işi görməyəcəklər. Onlar o işdən sui-istifadə edilərək öz mənafelerini təmin etməyə çalışasılar ki, bu da dövlətin müdaxilə elədiyi sahələrdə iqtisadiyyat, təhsil, səhiyyə, hətta siyasətin özündə belə səmərəsizliyə gətirib çıxardacaq. Ona görə də biz bunu bu halda nəzərə almalıyıq və dövləti kiçiltməyi məqsədlərindən biri kimi də səmərəliliyin artırılmasını götürməliyik. Nəticə olaraq dövlətin böyük olması pisdir, Azərbaycan dövləti də böyükdür və Azərbaycan dövlətinin böyük olması bizim hamımız üçün pis nəticələri gətirir. Yalnız kifayət qədər bir azlıq olan siyasi sinfin mənafeyinə xidmət edir. Və biz bu halı aradan qaldırmaq üçün dövləti kiçiltmək barədə düşünməliyik. Çünki dövləti kiçiltməsək, biz nə azadlıqlarımızı istədiyimiz kimi həyata keçirə biləsirik, çünki dövlət davamlı olaraq buna müdaxilə edəcək və müəyyən bir sinfin maraqlarını təmsil edəcək bu vasitəsilə. Nə də ki, bu ölkədə iqtisadi səmərəliliyi, təhsilin səmərəliliyini, səhiyyənin səmərəliliyini, eləcə də siyasi səmərəliliyi təmin edə bilməyəcək və sosial həyatda da yozlaşma baş verəcək.